Avustralya İngiltərə vətəndaşı olan Kylie Moore Gilbert 3 terörist qarşılığında alver edildi. Avustralya'da universitet ustadı olan 31 yaşlı Kylie Moore Gilbert 2 il öncə İranın Əl-Zəhra Universitesi dəvəti ilə həmayişə qatılmaq üçün İrana getmişdi. Ancaq Avustralya'ya geri dönüşündə İran furudqahında İran İslam Cumhuriyyəti rejimi tərəfindən yaxalanıb həbsə atılmışdı. Bu hafta Kylie Moore Gilbert 2014 ilində Tayland'da İsrail diplomatlarına saldırı yapan 3 İran vətəndaşı qarşılığında alver edildi. Saldırı yapanların biri söz konusu saldırıda iki bacağından olmuşdu. Bombalı saldırı yapan 3 İranlıdan biri Tayland'da ömürlük həbs və biri 15 il həbsə məhkum edilmişdi. İran İslam Cumhuriyyəti rejimi son 10 il içində İrana gedən onlarca yabancını ciro alıb və bu insanları rejimə bağlı olan və rejimin dəsturu ilə başqa ölkələrdə terroristi əməliyyatlar yapan və ya ambargoları dəlib və yaxalanan insanlar qarşılığında alver edir. We'll be right back.